اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. نحمده ونستعينه ونستغفره ونشكره ونتوسل إليه ونتوكل عليه ونصلي ونسلم على خيرته في خلقه حافظ سره ومبلغ رسالاته سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وعلى آل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين. قال الرسول صلى الله عليه وآله وسلم: من تواضعه الله لله رفعه الله ومن تكبر وضعه الله عز وجل. Cümə gününüz mübarək olsun inşallah. Allah bu cümə gününə xatir bütün möminləri, cəmi mömin və möminələri izzətli eləsin inşallah. Mən vaxtı çox almayayım, birbaşa mövzuya keçin inşallah. Əgər yadınızdadırsa, keçən həftə, çünki axşam da bizim bayram proqramımız var, elə yadımda olmuşkən deyim, sonda bir də elan edərik. Bu axşam saat 7-də İmam Həsən əleyhissalamın mövdu tədbirini keçirdəcək inşallah. Tədbirdən də sonra İnşallah iftar süfrəmiz var Allahın köməyi ilə. Ehsandır, iftar süfrəmiz var Allahın köməyi ilə inşallah. Ona görə də axşam da mövzəmiz olacaq, axşam da söhbət olacaq, bayram tədbiri həmişə olduğu kimi. Ona görə birbaşa mətləbə keçək ki, vaxtınızı çoxalmayaq. Yadınıza gəlirsə, Həzrət Əli əleyhissalamın bir hikmətli kəlamı haqqında söhbət edirdik. Nəhcül Bəlağa kitabının hikmətlər bölməsinin 126-cı hikmətini ki, Azərbaycan dilinə tərcüməsində 121-ci hikmətə təsadüf edir. 121-ci hikmət haqqında söhbət edirdik. Dedik ki, Həzrəti Əli əleyhissalam burada bu hikmətli kəlamında 6 yerdə öz təəccübünü, öz heyranını gizlətmir, izhar edir, təəccübünü bildirir. Bu təəccüblərdən birini keçən həftə xidmətinizə ərz elədik, yadınıza gəlirsə, hansı idi? Xəsislik. Xəsislik, əhsən mənə. Xəsislik barəsində keçən həftə danışdıq ki, Həzrəti Əli əleyhissalam buyurur ki, xəsis insanın halına təəccüb eləyirəm. Təəccüb eləyirəm o insana ki, xəsislik eləyir, əlini sıxır, xərcləmir. Amma bilmir ki, bu dünyada yoxsul kimi yaşayır. Axirətdə onun haqqı hesabı varlılar kimi olacaq. Bunu keçən həftə sizə inşallah dedim, ətraflı təfsilatı ilə bu barədə söhbət açdıq və bunu da xidmət üzrə ərz edeyim ki, keçən həftə də dediyim, xəsislik deyəndə elə yalnız mal, dövlət, pul, bunlardan getmir söhbət. Xəsislik deyəndə ancaq bu barədə getmir söhbət. İnsan var, elmin xəsisidir. Elmi var, amma xərcləmir bu elmini, kimisə marifləndirmir. İnsan var, gözəl bəyanı var, o bəyanından istifadə eləmir ki, cəmaat bəhrələnsin. İnsan var, gözəl sənətkardır, amma sənətini ancaq özündə saxlayır. Heç kimə bir şey öyrətmir ki, sabah özündən sonra bu sənətə yiyələnən olsun. İnsan var müxtəlif, yəni bu cürə sayın geçsin. Hər bir şeyin xəssisi var, elmin, bəyanın və s. beyləxir. Allah canın sağ eləsin, Muhsin qiraətini hamınız yaxşı tanıyırsınız. Böyük ustadlardandır. Televizorda hər gün demək olar ki, proqramı var, Quran təfsir edir, müxtəlif onlarla kitabın müəllifidir. Allah tövfiq verib ki, bizə də ustad olub. Ayda bir dəfə gətirirdilər, bizə əxlaq dərsi deyirdi, Qurandan, təfsirdən bəzi sözlər deyirdi. Bir günlərim özü nəql edir, dedi ki, bir nəfər mənə dəftər verdi, dəftər. İçində gözəl yaddaşları var idi, gözəl mövzulardan qeydlər eləmişdi. Haralardansa axtarmışdı, araşdırmışdı, qeydlər aparmışdı. Verdi mənə ki, bax, baxdım, gördüm, o qədər gözəl mövzulardır ki, elə əsil televizorun malıdır. Çıxasan, deyəsən, cəmaat mariflənə. Elə bunu demişdim buna ki, hə, nə gözəl mövzudur, elə bunu istifadə eləyərik, deyərik, cəmaata mariflənər, dedi, nə danışsın? Bu dəftəri verdim ki, elə belə baxasan, oxuyasan. Nə icazə vermirəm, bunu köçürdəsən. Nə icazə vermirəm, bunu kserikopiya eləyəsən. Nə icazə vermirəm, şəkilin çəkəsən. Nə icazə vermirəm, burada yazılanları haradasa deyəsən. Yox, xəsislik budur da. Xəsislik budur. Bu, əbəs də bunu niyə yazmısan?
Bunu niyə qeyd eləmsən? Bəs bunu ki, cəmaata çatdırmadın, marifləndirmədin, öyrətmədin, da bunu neyirsən? Dedi, yox, olmaz. Çox deyir özümə təsir elədi, mənə deyir, çox təsir elədi bu söz. Həmən axşam getdim, özümə faks aldım. Faks. Faks da göndərmirlər bu rayondan o rayona, bu ölkədən o ölkəyə bir kağız, faks. Aldım, deyir, özümə gətirdim, qoydum evə. Ondan sonra deyir, harada söhbət eləyirdim, harada çıxış eləyirdim, hansı konfransda, hansı tədbirdə, hansı televiziyada olur olsun fərqi yoxdur. Hansı söhbət eləyirdim, kimsə mənə deyirdi ki, ağa, bu mövzu çox gözəl idi, bəyəndim, deyirdim ki, faks nömrü ver mənə, axşam göndərirdim ona. Ondan sonra hər yerdə dedim ki, mənim bütün çıxışlarımı çəkin, yazın, bilmirəm neyin, köçürdün, paylayın, qoy telefonlardan belə yayılsın. Niyə bunun paxıllığını çəkməliyəm ki mən? Niyə bunun xəsisliyini çəkməliyəm ki mən? Bunu çıxıb burada mən danışıramsa, ondan ötürü da elə 50-60 nəfər üçün yox ki. Qoy bunu bütün dünya eşitsin, da nə qədər səs gedə bilir, getsin. Nə qədər adam bəhrələnə bilir, bəhrələnsin, bunun niyə qarşısını alaq ki? Qoy bu yayılsın da, məqsədimiz təbliğdirsə, qoy elə bu təbliğ olsun da. Ondan sonra deyir, bu işi gördüm. Xəsislik budur. Bax, buna deyirlər xəsislik. Bu barədə da keçən həftə danışdıq deyənə, mən bundan artıq istəmirəm deyəm, amma bir nöqtəni demək istəyirəm ki, xəsisdən də bədtəri var, pisi var. Xəsisdən də pisi var. Salamat Əmihanı buradadır. Keçən vəfə bir söz dedi mənə, dedi, elə insanlar var ki, başqası xərcləyəndə də narahat olur. Bəli, buna deyirlər şəh, buna deyirlər şəhi. Quranda da bu kəlmə keçib, şəhid kəlməsi. Bu insan bir gün İmam Sadiq əleyhissalam təvaf edirdi, dua eləyə-eləyə. Bir nəfər də ardıca düşüb gedirdi, gördü elə imam elə ancaq eyni duanı edir. Yaxınlaşdı, ya Rəsulullah, Rəsulullah, bu nə dua edirsən, elə ancaq bunu edirsən ki, Allah məni şəhidlikdən uzaq elə və şəhidlərdən qoru günə. Şəhid, bilirsiniz kimə deyirlər? Xəsis biri var ki, özü xərcləmir, ximisdir, eləmir, heç nə eləmir. Biri də var ki, biri xərcləyəndə bunu od götürür. Başqasıdır, öz puludur, xərcləyir, bunu öz götürür. Başqasıdır, öz elmidir, zəhmət çəkib, diz yerə qoyub, kitab oxuyub, elm qazanıb, onu gedib haradasa infaq eləyəndə o elmini bunu içərdən olub götürür ki, o niyə təbliğ eləyir? Hə, buna deyirlər şəhif, xəsisdən də pisdir. Bu xəsisdən də pisdir. Allah bizi belələrindən qorusun və bizdə bu xislətdən uzaq eləsin inşallah. İkinci yer ki, Həzrəti Əli əleyhissalam, güya az danışacaqdım bu barədə, 7 dəqiqə danışdım elə. İkinci yer ki, Həzrəti Əli əleyhissalam təəccüb eləyir və təəccübünü gizlətmir, bunu da hamımız bilirsiniz, bunu hamımız oxumusunuz. Bu hissəsini ayrı bir hədis kimi Həzrəti Əli əleyhissalamın dilindən ayrı kitablarda, hədis kitablarında bəyan olur, hamımız da bilirsiniz. Deyən kimi yadınıza düşəcək. Həzrəti Əli əleyhissalam ikinci yerdəki təəccüb eləyir, buyurur, əcibtu, təəccüb eləyirəm, o kəsə ki, kimlərə? Lil mütəkəbbirin, təkəbbürlü insanlara təəccüb eləyirəm. Təkəbbürlü. Loğa, özündən razı, özündən deyən, salam verirsən, salamı da almır. O qədər özündən razıdır, o qədər özün bəyənir, özündən başqa heç kimi bəyənmir. Elə bir alçaq dağları bu yaradır. Salam verirsən, salamı da sıxışdırmır ki, sənə cavab versin. Həm keçən həftə dediyi salamı xəsisliyə eləyir, həm də ki, təkəbbürlü eləyir. Nəyə təkəbbürlə edirsən axı? Həzrət Əlislam deyir, belələrinə təkəbbürlə edirəm. Niyə ya Əli? Deyir, çünki kənə bil əmsi, bunun dünənlə baxırıq, həmən bu təkəbbür mütəkəbbür olan insanın, təkəbbürlü eləyən insanın dünənlə baxırıq, nutfə, iylənmiş bir sudur. Bunun dünəni, yəni bunun əmələ gəlməsi, iylənmiş bir sudan, bir nütfədən əmələ gəlib. Hansı ki, şəriətimiz o nütfə nəcis deyir. Bunun dünənin nəciz, sabahı nədir? Və yakun qadən, sabahına baxanda da cifə. Və yakun qadən cifə, sabahı da iyilənmiş bir cəsəd. Elə cəsəd ki, öləndən sonra ən yaxınları belə razı döyürlər ki, bir gecə onun evində saxlasınlar. Aşı iyi götürüb aləmə, aparın, dəfn edin. Atamdır, anamdır, bacımdır. Qardaşımdır, evladımdır, əzizimdir, canımdır, rəhmətə gedir, çox yaxşı. Yox, evdən aparın, iyi götürüb aləmi. Bunun dünəni deyilənib, sabahı deyilənmişdir. Bu nə ilə təkəbbürlü eləyir? Hələ bəzi hədislərdə də var ki, bugünü ki var ki, bugünkü gəzir, bugünlə nəcis gəzdirir özü ilə. Dünəni nəcis, bugünü nəcis gəzdirir, sabahı da nəcisdir. Bu nə ilə təkəbbürlü eləyir?
O insan ki, əvvəli də iylənmiş sudur, axırı da iylənmiş bir cəsəddir. Həzrət Əli istəyirdim, təəccüb edirəm onun təkəbbürlü olmağına. Allah bütün ustadların canını sağ eləsin, rəhmətə gedənlərə rəhmət eləsin. Bir ustadımız var, o nəql edir ki, Ayətullah məzahiri var, məscid-i Əfşarda deyir, dərs deyir, əxlaq dərs deyir. Həftədə bir dəfə, hər həftənin üçüncü günü Ayətullah məzahiri gələr o məscidə, əxlaq dərsi deyirdi, deyir. Mən də deyir, istifadə edirdim, hər dəfə onun əxlaq dərslərinə gedmişəm. Özü ustaddır, böyük alimdir, amma yenə də alimin məzhərinə gedir, diz qoyur, oturur, onun əxlaq dərsinə qulaq asır. Hamının ehtiyacı var, hətta alimin belə əxlaq dərsinə ehtiyacı var. Deyir, həftədə bir dəfə gedirdik, düzdir, bir il sərasər, həftədə bir dəfə olmaq şəhətində, bir il sərasər Ayətullah məzahiri təkəbbürlükdən danışdı, düz bir il. Təkəbbürlüyün mənfi xüsusiyyətlərindən, rəzilə sifət olmaqlarından buyururmuş ki, rəzilə sifətlərin arasında ən pisi, ən təhlükəsi təkəbbürlükdür. Ən mənfuru təkəbbürlü olmaqdır. Bütün rəzilə sifətlərin yığ belə onların, yəni pislərin pisidir. Pislərin içində ən pisi təkəbbürlükdür. Ayətullah məzahiri buyurarmış. Bilirsiniz niyə? Bir neçə səbəbi var. Biri də budur ki, çünki birbaşa Allahla baş-başa qoyur təkəbbürlü insan. Birbaşa Allahla. Niyə? Çünki mütəkəbbir sifəti kimin sifətidir? Yalnız və yalnız Allahın. Allaha xas olan sifətdir və salam. Biz necə deyirik? Vəssəlamul, müminul, muhayminul, azizul, cəbbərul, mütəkəbbir. Cəbbərul, Həşr surəsinin 23-cü ayəsinə baxın. Allah Taala orada özü buyurur. Huvallahu'llazi la ilaha illa hu. Allah elə bir Allahdır ki, ondan başqa bir məbud yoxdur. El-Məlikul, Quddusul. Bunlar hamısı Əsmaül Husnadır ha. Allahın gözəl adlarıdır. Allaha bəzən ad verəndə deyirik, Allah sənə and verir Əsmaül Husnaya. Gözəl adları var. El-Məlikul, Quddusus, Salamul, Müminul, Muhayminul, Azizul, Cəbbərul, Mütəkəbbir. Subhanallah əmmə yüşrikun. Həşr surəsi 23-cü ayəsidir. Və bunu da qeyd edim ki, biz ki deyəndə ki, Allahın sifətlərindəndir, bəs niyə Allahın sifətləri insanda mənfi sifət hesab olunmalıdır? Aha, Allahın bir neçə sifətləri var ki, o bizdə də var. Allah da alimdir, elmi var, bizdə alimi, elmimiz var. İndi Allah qədər yox, yəni tutumumuz var da, hər birimizin özümüzə yetdiyi alimik. Allah da məsələn, bir çox sifətlər var, bizdə onlar var. Amma bu sifət ki, yalnız və yalnız Allaha məxsusdur, niyə görə insanlarda bu bəyənilmir, rəzilə sifətlərinə hesab olunur? Açması budur ki, biz ki Allaha mütəkəbbir deyirik, Allah özü-özünə mütəkəbbir deyir Həşr surəsinin 23-cü ayəsində, məna budur ki, bizim bildiyimiz kimi loğalıq mənasında, özündən razı olmaq mənasında, ancaq özünü bəyənib başqasına aşağı baxmaq mənasında yox, bu mənada deyil. Allaha ki, biz mütəkəbbir deyirik, yəni təzim olunmağa layiq yalnız odur. Bəzən görürsən, insan özünü elə aparır ki, az qala yanında baş əyəsən. O həddə çatdırır ki, özün, yəni qarşımda mənim baş əy. Təzim olunmağa layiq yalnız və yalnız Allahdır. Yəni, batini və daxili və aşkar böyüklük yalnız və yalnız Allaha aiddir. Əzəmət onundur. Təkəbbür bu mənadır. Odur ki, Peyğəmbər Əkrəmdə buyurur ki, Mən təvadə alilləh, kim ki Allaha xatir təvazukarlıq eləyirsə, bəzən biz təvazukarlıq eləyirik hərdən. Özümüzü təvazukar kimi aparırıq hərdən, amma onu kiməsə görsətmək üçün eləyirik ki, bax gör mən nə qədər sadəyəm, gör mən nə qədər sadə insanam, gör mən nə qədər təvazukaram, amma bilmirik ki, həmən bu əməl ki, eləyirəm ki, özümü kiməsə görsədim ki, gör mən necə təvazukaram, bu nədir? Riyadır. Riyada şirki xəfidir, gizli bir şirkdir. Yəni, müşrikliyə doğru aparır məni. Özümün də xəbərim yoxdur, göyə təvazukarlıq edirəm. Amma Peyğəmbər buyurur ki, mən təvadə alilləh, kim ki Allaha görə təvazukarlıq eləyərsə, rəfəəhullah, Allah onu da qaldırar. Allah onu izzətli eləyər, qaldırar. Və mən təkəbbər, amma kimsi təkəbbürlü eləyər. Həmən bizi özünüz işlətdiyimiz mənada, özündən razı, özündən deyən, heç kimi bəyənməyən, kim ki belə eləsə, وَدَعَهُ اللّٰهُ عَزَّ وَجَلَّ Allah da onu götürüb vurar yerə. Allah da onu xar edər, çırpar yerə. Nəhcül bəlağədə, mən həmişə bu sözü deyirəm, tövsiyə edirəm, həmişə deyirəm ki, Nəhcül bəlağəni oxuyun.
Nəhcül Bəlağada bir xutbə var, 221-ci xutbə. 221-ci xutbə. İbn Əbil Hədid ki, Mu'təzilə firqəsinin alimidir, Əhl-Sünnə alimidir, İbn Əbil Hədid, bunu sizə demişəm. Deyir, həmən mən bu 221-ci xutbənin özünü hamısını oxumuşam. 221-ci xutbənin özünü düz 1000 dəfə oxumuşam. 1000 dəfə Əhl-Sünnə alimidir. Ayılmır sən ki, Əhl-i Beyt tərəfdarısan, Əli aşığı deyib gəzirsən cəmaatın içində. Ayılmır, sən nə qədər oxumusan o 221-ci xutbəni? Sən nə qədər oxumusan Nəhcül Bəlağada bir xutbəni? Birin neçə dəfə, iki dəfə oxumusan, oxumamısan. İki dəfə demirəm, birci dəfə oxumusan, oxumamısan. Əhl-i Sünnə aləmi Həzrət Əli Əleyhissalamın xutbəsini 1000 dəfə oxuyub. Özdə şərh də yazıb. 221-ci xutbə. O Təkasür surəsi var ya Quranda, Əl-Hakumu Təkasür, oxumusuz da amuz. Həmən o surənin təfsiridir. Həzrət Əl-İslam o surəni təfsir edir. Orada buyurur ki, ölülərinizlə öyünürsünüz. Axı Oğuz və Hazrəç gedirdilər, qəbirsanlığa qəbirləri sayırdılar. İki qəbilə idilər, hərəsi özündən deyirdi, özündən razı idi. O deyirdi ki, filankəs də bizim ölüdü, bizlərdən də, bizim nəsildən də, bu deyirdi filankəs. Sayırdılar ki, kiminki çoxdur. Onu ilə öyünürdülər. Həzrət Əl-İslam deyir, ölülərinizlə öyünürsünüz. Mən filankəsin oğluyam, filankəsin nəslindənəm, filankəs mənim nəyimdir, filankəs buradan getdi, filankəsin filan yerdə işləyir. Sən özün kimsən? Onlar lap yaxşı, Allah rəhmət eləsin. Ax, sən özün kimsən? Axı Allah Taala Hucurat surəsinin 12-ci ayəsində buyurur ki, mənim üçün ən əziz, ən yüksək dəyəri olan təqvalıdır. Nəsil-məsil yox, kimin oğlusan öz yerində, sən özün kimsən? Və başqa bir xütbədə Həzrət Əleyhisselamın 192-ci xütbəsində, 192-ci xütbəsində ki, Nəhcül Bəlağənin ən uzun xütbəsidir, Qasiyə adlı xütbədir, ən uzun xütbələrindəndir. Həzrət Əleyhisselam orada təkəbbürlü insanlara müraciət edir, buyurur ki, ay təkəbbürlü insanlar, nə üzə təkəbbürlü edirsiniz? Bilmirsiniz ki, və yaxud da bilin ki, siz ki təkəbbürlü edirsiniz, sizin pişvanız, sizin rəhbəriniz, sizin öndə gedəniniz, yəni sizin imamınız şeytandır. Siz ki təkəbbür edirsiniz, bilin ki sizin imamınız şeytandır. Əş-şeytanı imamul mütəkəbbirin. Niyə? Çünki təkəbbürlüyün banisi, bünövrəsini qoyan, kökünü yaradan şeytan oldu. Allah nə dedi? Xaləqtəni minnər, məni ateşdən, oddan yaratmışsan. Və xaləqtəhu Mintin, bunu da iyilənmiş bir palçıqdan yaratmışsan da, mən ondan üstünə. Şeytan, ilk dəfə şeytan bu təkəbbürlüyü elədi. Və bu dünyada ilk edilən günah təkəbbürlükdür. İlk günah təkəbbürlükdür. Bütün başqa günahlar bundan sonra yaranıb. Təkəbbür, yalanda, həsəddə, paxıllıqda, qibətdə və s. və ilaxir. Birinci günah təkəbbürlükdür. Odur ki, İslam dinimizdə tövsiyə olunub ki, müsəlmanlara, möminlərə tövsiyə olunur ki, əgər istəyirsənsə ki, təkəbbürlüyün daşını atasan, özündə təvazökarlıq yaratasan, fəqirlərlə oturdur ginən. Fəqirlərin evinə get gəl ginən. Elə evlərə getmə ginən ki, sənin evindən böyükdür, cah-calalı var. Bəzən xanımlarla gedirsən hələ bir evə, xanımlarda o hisslər daha güclüdür daxı. Kişidə bir o qədər bəlkə də olmaz, amma xanımlarda bir balaca o emosiya hissləri var da, emosiya hissləri xanımlarda daha güclüdür. Gedir o evə, görür cah-calar, lüstür, neçə minə, nə bilim, neçə minlik mebel, ev nə boyda, nə otaqlar belə par-par parıldır, avoy filan, taxtı belə, divanı elə, televizor, plazma, divar boyu. Gəlir evə, evinə girəndə baxır, deyir, mən də yaşayıram. Ona görə də deyir ki, yaxşı dör bel. İndi qovumundur, qardaşındır, əzindir, yaxşı, amma çox ki, siləyirəhim eləmə demir, ha, siləyirəhim elə. Amma daim məsələ elə olmasın ki, ora geyib gələndən sonra öz günümə ağlayasan. Yox, deyir, fəqirlərlə oturdur günən. Tövsiyə olunur. Peyğəmbər buyurur ki, mən bir neçə əməl var ki, onu heç vaxt tərgitmədim. Həmişə elədim və tövsiyə edirəm öz ümmətimə ki, məndən də sonra onu yerinə yetirin. Nədir? Bir neçə çoxdur, mən bir ikisini deyəcəm. Birinci deyir ki, uşaqlarla salamlaşmaq. Uşaqlarla salamlaşmaq, uşaqlara hörmət eləmək, uşaqların ayağına qalxmaq, uşaqları qucaqlayıb öpmək. Bəzən biz görürsən, uşaqlara elə belə baxırıq da, belə böyüklə görüşürük, hə, salam ata, sən necəsən və salam ötdü, köçdü. Yox, o özü təvazökarlıq. Uşaq özünü bir şəxsiyyət hesab eləyir, həm də səndə də təvazökarlıq yaranır.
İki, fəqirlərlə oturub durmaq bayaq da dedim. Üç, bunu deyəcəm, bəlkə də siz təəccüb edəcəksiniz, nə bilim, bəlkə də ürəyinizdə güləcəksiniz, Peyğəmbərin kəlamıdır. Peyğəmbər buyurur ki, təvazukarlıq gətirən səbəblərdən, amillərdən də bilir ki, mən heç vaxt bunu tərgitmirəm, keçi sağmaq. Keçi sağmaq təvazukarlıq gətirir. Ərəblər dəvə sağırdı da, dəvə hara, keçi hara. Dəvəni sağanda özündə bir qürur hiss edirdi ki, mən gör, nə boyda malım var. Keçi nədir ki, onun yanında? Keçini bəyənmirdilər. Peyğəmbər həmişə durardı, özü süd istəyəndə, özü üçün keçi sağardı. Həm əməlin özü təvazukarlıq yaradır, həm də heyvanın özü təvazukarlıq yaradır. Və yerdə oturmaq. Peyğəmbər deyir ki, mən heç vaxt yerdə oturmağa tərk etmədim. Əlbəttə, bəzən görürsən ki, mənim özümdə də var. Məsələn, bel xəstəliyi, radikulit filan tutur, ayaq xəstəliyi. Otura bilmirsən yerdə, o başqa məsələ. Amma heç bir yerimdə heç nə yoxdur. Sapasağlam adamam, gələn məsələn, mənim üçün bir stul qoyun oturum, yox. Təvazukarlıq gətirir yerdə əyləşmək. Bəs deməli, Həzrət Əli əleyhissalam buyurur ki, təəccüb eləyirəm o kəsə ki, əvvəli lütfə olub, sonu da illənmiş bir cəsəd ki, heç əzizləri belə razı döyürlər onu axşam evdə saxlamağa, sabah dəfinsə deyir, aparın qoyun morğa, ya da bir iynədən zaddan vurun, illənməsin bu, biabır olacaq. Əvvəlin odur, axırın da budursa, nəyə təkəbbürlənirsən? Əgər təkəbbürlük, Həzrət Əli əleyhissalam buyurur, əgər təkəbbürlük var dövlətlə ölçülürsə, əgər təkəbbürlük mal-mülklə ölçülürsə, əgər təkəbbürlük postla, vəzifə ilə, məqamla ölçülürsə, Həzrət Əleyhisselam buyurur ki, onda bu təkəbbürlüyə layiq yalnız Həzrət Süleyman Əleyhisselamdır. Yalnız Həzrət Süleyman Əleyhisselam. Həzrət Süleyman Əleyhisselamın nə yox idi? Heç bir mal, dövlət, mal, mülk Həzrət Süleymanın məluna mülkünə sata bilməzdi. Adəmül bəşərdən, Həzrət Adəm əleyhissalamdan ta qiyamətə kimi elə bir insan yaranmayacaq ki, Həzrət Süleyman əleyhissalamın ixtiyarında olan şeylər ixtiyarında olsun. Külək ixtiyarında idi, cinlər ixtiyarında idi, insanlar ixtiyarında idi, bitkilər, hətta mələklər belə, heyvanlar belə Həzrət Süleymanın ixtiyarında idi. Öz də bütün dünyanın hakimi idi. Bütün dünyanın hakimi. Çox qüdrətli bir hökməti var idi. Təkəbbürçülük ondan olsaydı, elə Həzrət Süleyman təkəbbürlü eləyərdə. Bilirsiniz, Həzrət Süleyman əleyhissalam nə vaxt bu malı, mülkü, qüdrəti istədi Allahdan? Bəlkə də bunu işitməmsiniz. Süleyman Peyğəmbərin bir neçə zövcəsi var idi. Öz-özündə deyirdi ki, Həzrət Süleyman, hər zövcəmdən bir oğlum olacaq və onlar mənim döyüşən əlim olacaq, mənim qüdrətim olacaq, mən bunu ilə də gözəl cihadlar eləyəcəm, mübarizə aparacam kafirlərin əleyhinə və daha güclü qüdrətə malik olacam. Bir neçə zövcəsi var idi. Amma bu bir neçə zövcədən Həzrət Süleymanın bircə oğlu dünyaya gəlir və o oğlu da şil olur, fələc olur. Gətirib atırlar Həzrət Süleymanın taxtına, oturduğu taxta, görür ki, bu uşaq naqisul xilqədir, xilqəti naqisdir. Fələcdir bu uşaq, ölü cəsəd kimi, bir ruh, ruhsuz bir cəsəd kimi atıblar. Həzrət Süleyman orada peşman olur, bilir nə boyda səhv elədi ki, mən gör qüdrəti nə ilə istədim əldə edəyəm. Tərki övlad, Peyğəmbər o günah döyürüydü ha. Biz eləsək adı bir şeydir, amma Peyğəmbər üçün bəyənilən bir iş döyürüydü. Odur ki, Allah ona elə bir evlad verdi ki, indi get, görüm necə qüdrətə çatırsan. Oğulla, uşaqla qüdrətə çatmaq mümkündürsə, get çat. Çox yaşamır özdə o uşaq və bilmirəm neçə yaşında dünyasını dəyişəndən sonra Həzrət Süleyman əl qaldırır, deyə Allah mənə elə bir qüdrət verginən ki, misli bərabəri olmasın, səndən istəyirəm indi. Ondan sonra Allah bu qüdrəti verir Həzrət Süleyman əleyhissalama. Şeyx Tusi Əmali adlı kitabında nəql eləyir ki, bir günlərim Həzrət Süleyman əleyhissalam öz taxtı ilə, tacı ilə, vəzir vəkili ilə, qoşunla, əzəməti ilə gedirdi. Böyük bir əzəmətlə yol gedirdi, dağdan da bir abid enir, bir abid dağdan enir, görür bu da, ha, Həzrət Süleyman gəlir, nə gəlir? Qoşun, cah, cəlal, vəzir, vəkil, tağ, tac, gəlir çıxır Həzrət Süleymanın qarşısına, eyham atır, eyhamla, kinayi ilə, bəzən bizdə də var, görürsən söz deyir, amma kinayi ilə deyir. Abi, kinayi ilə niyə deyirsən sözü? Kişisən kişi kimi söz deyir, ha, kinayi ilə niyə deyirsən? Deyirəm, bu iş yaxşı işdir, ha, kinayi ilə deməyə lazımdır ki. Kinayi Həzrət Süleymana deyir ki, baxıram ki, heç nədən maşallah körlük çəkmirsən.
Malın, pulun, sərvətin, hörmətin, izzətin, qüdrətin, hakimiyyətin hamısı maşallah öz yerində. Kinayə ilə deyir. Süleyman Peyğəmbər orada bir cümlə işlədir. Diqqət eləyin, əsl nöqtə buradadır. Süleyman Peyğəmbər orada bir cümlə işlədir, buyurur. Və təsbihatun fi səhifəti mümin xayru mimmə utiyə alu davud. Əməl dəftərində ixlasla deyilmiş bircə Sübhanallah kəlməsi olsaydı, o Sübhanallah bu var yoxumdan, var dövlətimdən, malımdan, mülkümdən, sərvətimdən mənim üçün daha əziz olardı. Bircə kəlmə ixlasla deyilmiş Sübhanallah bu qoşundan, bu vəzir vəkildən, bu taxtacımdan, dünyaya sahiblik eləməyimdən mənim üçün daha üstün olardı. Sən elə bilirsən ki, mən bunların əsiriyəm. Mən bunlara bağlıyam, vurğunuyam, bunlar olmasa özümü öldürəcəm. Yox, belə deyir. Həzrət Əleyhisselam həmişə səhabələrini, həmişə deyəndə testi səhabələrini aparardı qəbristanlığa. Orada bəzi məsələləri, bəzi sözləri qəbristanlıqda deyərdi. Böyük təsir var. Hətta bizim böyük İslam dini alimlərimiz də, keçmiş alimlərdən, indiki bilmirəm, keçmiş alimlər, Əxlaq dərslərini aparardılar, qəbristanlıqda deyərdilər. Tələbələrini yığardılar başlarına, qəbristanlıqda əxlaq dərsi keçərdilər. Həzrət Əleyhissalam yığır səhabələrini başına, gəlir sual verir səhabələrinə. Deyir ki, mən əgər istəsəm bunlara xəbər verim, üç xəbər verə bilərəm. Sizcə nə xəbər verə bilərəm burada yatanlara? Üç xəbər verə bilərəm onlara. Nədir ya Ali? Nə xəbər verə bilərsən bunlara? Bu üç xəbər nədir? Bir, onlara deyərəm ki, xəbər verirəm ki, o mal dövlət ki, yığmışdına elə yaxşı bölüşdürüblər. Hamısın yerbəyər eləyiblər, bölüşüb. İki, o ev ki, təhəbəhlə tikmişdün, o ev ki, tikmişdün, ha, onun da içində yaşayırlar, elə bilmə ki, boşdur sənin üçün qiyamətə saxlayıblar, sən orada yaşayır. Yox, onun da içində doludur, adamlar yaşayır, özü keyfdədir. Üç, xəbər verirəm ona ki, Ailən, uşaqların, həyat yoldaşın, balaların da öz həyatlarına davam edirlər. Öz həyatlarına davam edirlər. Elə bir-iki gün ağladılar, belə filan keçdi, getdi. Öz həyatlarına davam edirlər. Heç yadına düşmürsən. Nə vaxt yadına düşmürsən? Ölən günü, hə, bir gün il dönümüdür. Ya Allah, gəlin bir molla çağıraq, yazını oxusun. Qutardı, getdi. Ad günüdür, atamın bir gün ad günüdür. Allah rəhmətcə yadıma düşdü qəflətən bir ildən sonra. Gəlin atama bir Quran oxuyaq, bu gün ad günüdür. Ah, televizora baxırdıq, videoya baxırdıq, hansısa bir toya, atam oradan keçdi, yadıma düşdü. Ancaq belə momentlərdə, vaxtlarda ata, ana, bacı, qardaş, əziz evlad yada düşdü, düşmədi, sonra getdi. Həzrət Əli, axı, insan bu üç şeyə bağlıdır, axı, mala, puluna, evinə, ailə uşağına da. Həzrət Əli İslam deyir ki, mən əgər xəbər verəsi olsam onlara, bu üç şeyi xəbər verərəm. Amma onlar mənə xəbər verəsi olsa, bilirsiniz mənə nə xəbər verərlər? Bir şey xəbər deyərlər. Bir xəbərləri var onların mənə. Dedilər, ya Ali, onlar sənə nə deyərlər? Desələr, deməli olsalar, deyə bilsələr, biz eşitsək onları, onlar nə deyərlər? Deyir, onlar mənə deyərlər ki, Əlican, burada təqvadan başqa heç nə dərdə dəymir. Yalnız və yalnız və yalnız əməldir ki, burada bizim dərdimizə dəyir. Mən daha çox uzatmayayım. Bu da ikinci Həzrət Əleyhisselamın təəccüb elədiyi ikinci yer. Qalanlarını da yalnız elə adlarını sayım. Çünki 6 təəccüb elədiyi yer var da. Qalanlarını da adlarını sayım və ikisini təfsilatı ilə dedik. Qalanlarını da tez-tez sayım ki, inşallah vaxtınızı çox almayaq. Üçüncü yer ki, Həzrət Əleyhisselam təəccüb elədir. Əcüb dilli mən şəqqə filləhi və huvə yara xalqa. Təəccüb eləyirəm o kəslərə ki, Allahın varlığını bəzən görürsən zəmirlə, hacı Ürəyimə bir şək düşüb. Nədir şək gün? Allahın filan sifətində. Məllim, biz şək gəldi nəsə beynimə. Nədir o şək filan? Həzrət Əlislam deyir, təəccüb eləyirəm o şəxsə ki, Allahın varlığına, Allahın sifətlərində hansısa bir şək yaranır, halbuki onun yaratdıqlarını öz gözləri ilə gecə gündüz görür. Yəni, hər gün Allahın nişanələri ilə üz-üzə gəlir. Bu nə təəccüb eləyir, bu nə şək eləyir. Hər gün yaradılışı görür və bilir ki, bunu bir yaradan var. Dördüncü yer ki, Həzrət Əleyhisselam şək gəlir. Əcib dülümən nəsiyəl mal və huvə yərəl malta. Təəccüb eləyirəm, heyrat üçün deyəm o şəxslərə ki, Həzrət Əleyhisselam buyurur. Bu qədər ölüm gözlərin qabağında olur, qonşu getdi, əmoğlu getdi, qaynata getdi, ata getdi, bacı getdi, filan kəs getdi,
hamı bir-bir gedir. Bu qədər ki ölüm olur gözlərin qabağında ölüm görürlər. Təəccüb edirəm o şəxslərə ki, yenə də ölüm yadlarından çıxır. Ölüm özü yadından çıxır. Bəzən biz deyirik ki, gedirik qəbirstanlıqda, elə orada yadımıza düşür, oradan aralanan kimi yadımızdan çıxır. Vallahi deyirəm, heç orada da bizim yadımıza düşmür. Biz elə burdan yuxarı, boğazdan yuxarı deyirik ki, bir gün biz də bura gətirəcəklər. İnanın ki, ürəyimizdən keçmir ora gəlmək. Heç kim istəmir ora girmək. Bir gün biz də gətirib qoyacaqlar bura. Elə orada deyirik, amma heç orada da dərk eləmirik biz nə deyiriksə. Dərk eləsək, sonra da yadımızda olar. Deməli, heç orada da biz dərk eləmirik. Odur ki, hədis var, buyurur ki, bu duanı, gördünüz ki, cənazə aparırlar, bu duanı dilinizin altında deyin. Həzə mə vədənə Allahu və rəsuluh. Bu həmən vədədir ki, Allah və onun peyğəmbəri bizə vədə vermişdi. Ki, ölüm. Ayəmə, ölüm var. Və sədəqə Allahu və rəsuluh. Doğrudan da Allah düz deyilmiş, peyğəmbər düz deyilmiş, ölüm var imiş. Ölüm var imiş. Və sonra zidnə imanə və təslimə Allah onda mənim imanımı və sənə təslim olmağımı çoxalt ginən. Çoxalt ginən. Ərəbcə bilməsən də Azərbaycanca de ginən bu sözləri. Bu həmən vədədir ki, Allah və Rəsulü vermişdi. Həmən doğru sözdür ki, Allah və Rəsulü demişdi, Allah mənim imanımı çoxalt ginən. Peyğəmbər həmişə qəbristanlığın yanına keçəndə deyərmiş ki, İnnə inşaa Allah bikum lahibun. İnşallah bir gün biz də sizə mülhəq olacağıq. Biz də sizə qoşulacağıq. Əgər insan bunu desə, dərk edib desə, insanda bir tərpəniş olar. Ay, yəni, mən də bir gün gəlib qoşulacam. Ne olaram? Mən də bir gün olanın siyahısında, cərgəsində olacam. Bu dörd, beşinci yer ki, Həzrət Əleyhisselam təəccüb edir. Əcibdir li mən ənkərən nəşətə əl-uxra və huvə yərən nəşətə əl-ula. Təəccüb edirəm o şəxsə ki, qiyamət günü inkar edir. Halbuki öz yaradılışından xəbəri var, öz doğumundan dünyaya gəlməsindən xəbəri var. Sən ki bilirsən, sən nə formada dünyaya gəldin, heç nədən yarandın, necə Allah bir ölünü dirildə bilməyəcək, bir bərpa eləyə bilməyəcək, sən niyə qiyamata şəkk edirsən? Və bu ətraflı demirəm, 6-cı yer və sonuncu yer ki, Həzrət Əleyhisselam öz təəccübünü izhar edir bu xütbədə, Nəhcül Bəlağənin 126-cı xütbəsində buyurur, Əcibdu li əmirin dərəl fənə. Və tərikin dərəl bəqa birinci ilə mənə aiddir. Təəccüb edirəm. O kəslərə ki, bu dünya evləri üçün can yandırırlar. Ev tikir, villa tikir, saray tikir. Hər bir incəliyinə kimi fikir verir. Qapın filan ağacın taxtasının material ondan olmasa yox, mümkündür. Mən o qapını açıb girmərim içəri. Mən çöldən İsmailiyyə girəndə mən yuxarıdan oradan məsələn Qərə Məryəmdən gələndə bir knopkanı basım, artıq evdə bütün sistem işə düşsün, varaq indi elə şeylər. Bütün sistem işə düşsün, kombi, istilik sistemi işə düşsün, işıqlar yansın, mən hazır vəziyyətdə evə girim. Bu qədər incəliyinə kimi evlərimizin fikir veririk, təəccüb eləyirəm o kəslərə ki, vətərikin dəril bəqa, ahirət evi üçün bir çöpü çöp üstünə qoymayıb. Bilirsiniz, gündə neçə dəfə qəbirlərdən nida gəlir, biz eşitmirik. Qəbirlər deyir, ana beytul zulmə, mən zülmət evyəm, işıq istəyirəm, nur istəyirəm. Yəni, gəl, əməl gətir, bir nurlandır buranı. Ana beytul vəhdə, təkəm buradan, munis istəyirəm, yanımda həm söhbət istəyirəm. Yaxşı bir əməl gətir, onunla həm yoldaş ol orada. Ana beytul turab, torpaqdanam, ana beytul vəhşə, vəhşət içindəyəm burada. Mənə bir yar, bir yoldaş gör, olsun burada. Və s. və ilaxir. Mən daha çox deməyim, vaxtınızı çox almayayım inşallah. Allah Taala inşallah bizləri Həzrət Əleyhisselamın buyurduğu bu kəlamları, bu altı təəccüb elədiyi işlərdən bizləri uzaq eləsin inşallah. Allaha ant verək. Bismikəl azim ilə azəm, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. İlahi sənə ant veririk Peyğəmbərin ilk vəsisi olan Həzrəti Əleyhissalamın ismətinə, Peyğəmbərin sonuncu vəsisi olan İmam Zaman ağanın zuhuruna təcil qərar ver. İlahi sənə ant veririk 14 məsumun abrına və ismətinə, bizim nəslimizi Peyğəmbər və onun pak əhli beytindən ayrı salma ilə. İlahi sənə ant veririk Həzrəti Əleyhissalamın vilayətinə, Əli əleyhissalamın vilayətini həyatımızda günü gündən möhkəmləndir ginə. İlahi sənə ant verir Əhl-i Beyt əleyhissalama. Əhl-i Beyt sevərləri bütün dünyada izzətli elə və əzəmətli qərar verir. İlahi sənə ant verir öz izzətinə.
düşmənlərin şərrini özlərinə qaytar. Öz başları özlərinə qarışsın inşallah. İlahi, Qarabağımızı düşmənlərdən, düşmən torpaqlar, düşmən tapdaqlarından azad elə ginən, şəhidlərimizi Kərbəla şəhidləri ilə inşallah məhşur elə ginən, əskər və zabitlərimizi inşallah öz pənahında saxla. Dualarımızın qəbulu üçün Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına salavat zikr edək. Çox sağ olun.